Değerli izleyicilerimiz, bugünləri mən sizə ucuz mini dəsti nümayiş etdirmək istəyərdim. Yəni bizim dəsmalımız tək-tək satılır, bir də nabor içində satılır. Naborun içində o mini gedir deyə 3 dənə dəsmal var. Deməli, birinci dəsmal şişə silən dəsmalımızdır. Yəni heç bir kimyəvi maddələr işlətmədən, tək su və dəsmal, heç bir yəni ki, ləkə qalmadan gözəl bütün evdəki şüşələrinizi, aynalarınızı silə bilərsiniz. Dəstin içində gedir belə bir əlcək. Əlcəyin adı universal adlanır. Yəni bununla evin bütün tozlarını, mebellərin üzərini, hətta lustralarınızı belə mükəmməl silə bilərsiniz. İstifadəsi də çox rahatdır. Bir də gedir naborun içində delikat nəsə salfet. Delikat nəsə salfet nə üçündür? Yəni evdə gümüş, qızıl zinət əşyalarınız varsa mükəmməl təmizləyir.